Axşamınız xeyir. May ayının 16-sında olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 15-19, gündüz 20-25 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın bəzi yerlərdə yağıntı olacağı gözlənilir. Temperatur gecə 2-6, gündüz 9-13 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə havanın yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 2-6, gündüz 9-13 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə yağıntılı hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 10-15, gündüz 15-20 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın günün müəyyən saatlarında yağmurlu keçəcəyi gözlənilir. Gecə 10-15, gündüz 17-21 dərəcə isti. Dağlarda gecə 0-5, gündüz 7-12 dərəcə isti olacaq. Mərkəz Aranda bəzi yerlərdə yağış yağacağı bildirilir. Termometrlər gecə 10-15, gündüz 22-26 dərəcə istini göstərəcək. Cənub bölgəsində axşama doğru yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 11-15, gündüz 19-23 dərəcə isti. Dağlarda gecə 6-8, gündüz 10-15 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulud olacağı, ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 12-16, gündüz 15-19 dərəcə isti olacaq. Gəncə şəhərində gün ərzində ara bir yağış yağacağı bildirilir. Gecə 17, gündüz 23 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Əhvalınızın hər zaman xoş olması diləyi ilə sağ olun, salamat qalın.